yaxşı da, şirtmə də. Heç kəs səni 100 manata görə öldürəsi deyil. Almısan bu pulu, balam apar qaytar da yiyəsinə də. Öldüm, bezdim sənin bütün bu səysə işlərimi həll eləməkdən. Bibi, deyirəm, bu adamlar o adamlardan deyil. Pulu verməsən mən öldürəcəklər. Öldürəcəkmişlər bunu. Cəmaatın işi gücü qutarıb. Bir də səni öldürməyə o vaxtı gedib başqa bir səmərəli işi sərf eləyərlər. Buna bir bax, öldürəcəklər bunu. Bibi, deməli mənim sizin yanınızda 100 cəmaatlıq hörmətim yoxdur. Amma deyirəm, əla senari olar, film senarisi. 100 manata görə öldürülən adam. Deyib yox. Mən gedirəm. Özüm bilə-bilə təhlükələrin ucağına gedirəm. Qoy Bakının küləhli gecələrinin birində bir insan hansısa sakit bir dalanda son nəfəsini versin. Amma heç kəs bilməyəcək. Bu məzlum varlıq Bibisinin ona qıymadığı 100 manata görə, 100 manata görə bu işıqlı dünyanı tərk edir. Hey, sən deyəndir. Çox heyf ki, bunu heç kəs bilməyəcək. Sən narahat olma. Mən hamıya deyərəm. Qoy, dünyada mənə hər kəsdən əziz olan bibimin bu istiqbasının sonuncu dağa baxın. Səkinə xalın, necəsən? Sağ ol, sən ətərsən. Tarix yenə təkrarlanır. Təkrar biləyin anasıdır. Neyəyək? Biz qapıda ləl çəkirik, qapı bizdən ləl çəkmir, gözəl. Bilirəm ki, sən ərin anadan doğulanda onun adına ələskər yox, qapı qoymalıydın. Elə hamıya onun adını qapı deyirsən. Küfdür, gəlib gələk ki, nömrəsini eləyə. Axşam sabah kimi yatmamışam, baxırıdan. Dünən axşam əhlə bir dənə kino almışam. Bütün gecə ona oturub baxmışam. Fəxri elədim özüm-özümə ki, gör dünyada necə mərd cəsur qadınlar var. Nə filmi? Baş rollarda Jennifer Lopez çəkilib. Deməli, o da əri tərəfindən təzyiqlərə məruz qalan bir qadın obrazını yaradır. Oturub fikirləşir ki, neyinim, başlayır idmanla məşğul olmağa. Qız. Elə onu da sənə kimi hər zaman üzünə qapı deyir. İdmanla məşğul olur, məşq edir, eləyir, sonra qayıdır, gəlir qisasını almağa. Qapıdan? Yox, pəncərədən. Pəncərədən? Qız, ərindən. Al, bu filmi verim sənə. Otur evdə, diqqətlə bax. 100% filmə baxandan sonra fikirlərin tamamilə dəyişəcək. Kamil, bugün nə gündür? Bugün? İlk dəfə sənlə kinoya gedmişdik də bugün. İnandın sən də. Bugün... Mən sənə... etiraf eləmişdim də, hə? Kamil! Bugün atam bizi əl-ələ tutan yerdə görmüşdü. Kamil. Ay, sağ ol. Oradan da vur.
Aa, vur, vur. Ağzımla da vur. Ay sağ ol. Gözün altından. O seni harda vursa sen onu oradan vur. Vur. Ay sağ ol. Bak böyle. Vur. Dayanma, vur. Dinle, koy yüzü tapsın. Sevgililer günü. Sekiz Mart. Kamil, biz əsəbləşəbilərik. Yok yok, siz nə badələ şey eləyəsiniz. Mənim anamın ad günü. Yok, onda sən anamın ad günü. İlqar anasının ad günü. Yok, İlqar anası sənsən. Tamam olur. Yok, bir nötiz gelip geçti. Kamil, İlgar'ım tam 6 ayı tamam olur. Ha, ben de deyirəm axı. Güya sen bilirdin, ha? Ha, ben bilirdim, ha. Hələ bir sen yadından çıkacak. Acım, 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 benim balamdır. Niye yalan deyirsən? Yadından çıkmıştı. Onda geri biz her ayın axırını qeyd edirik. Bilmirəm, belki başkaları için. Bu önemli bir gün değil ama benim için bunun her ay önemlidir. Gelsin ben bütün... Biz onun valideynleri ya. Diz diz, diz diz. Bugün balamın 6 ayı tamam olur. Hop! Eşitirsen, dinen he. He. Biz onu hardan tapacağız? Bayaktan sana 50 defa demişim ki şekille. Eşitirsen. He. Onun elinde şekil olacak. He, bütün günü Mona Lisa'nın portretiyle fırlanacak. Doğrudan. Bak bu şekilde. Adı Tofik'ti. Bunu tapacağız. Eşitirsen, bunu tapıp ne yiyeceğiz? Onu tapıp şekil çektireceğiz. Doğrudan. Ne yaxşı. Boz, giydim mənə rengli köynəyimi giyinib gəliydim de. İndi senin köynəyi rengleyeceğim. Kırmızı rengde. Bura bak. Bu adamın öyü bosa 100 manat borcu var. Eğer vermezsə, öləcək. İçtirsen, 100 manata göre adam öldürecekler. Yazık, onu kim öldürecek? Boz? Yok, nenem. Nenem de bu işle meşguldu. Ayak mı? Mesele pulda değil, mesele etibardadır. Alıpsa, kaytarmalıdır. İçtirsen, kaytarmalıdır. He. Esas pul değil, esas etibardır. Etibar harada yaşayır? O adamın adı Etibar değil, Tofik'ti. İştirsen, esas Tofik'ti. Ay sağ ol. Ve sonunda Etibar kimdi? Yadımda mı öten günler, ağaç altı kulak sesi, günler geçir bize kalır o günleri hatırası. Gel azizim geçenleri yadaklar. Afet Hanım. Afet Hanım, biz geldik. Ne olur, çıkmışsan. Töysel öbas da görürsen ki musikiye kulağı basıram da. 6 aylıksan. Ben 6 aylık değilim. 6 aylık İlgar'dı. Başa düşmedim. Bugün İlgar'ımın tam 6 ayı tamam olur. Ay, kızı keserim sana benim 6 aylık kişi olup balam. 6 aylık kişi balamdı benim. Can, hayıf ki baban görmedi bugünleri, hayıf. El arzulayardı seni kucağında oynatsın, ele gözlüyürdü seni. Deyirəm ona,
O vaxtlar mənim ən çətin vaxtlarımda sən vaxtdan mənə dəstək oldun. Deyir, qonşumuz Gülnarənin oğlu nə eləməlidir? Nəsli kəsiləsi deyil ki. Boşandı, getdi qohumlardan bir qız aldı. İndi iki uşağı var. Nə qədə gecdir Afət bacı, qoy boşansınlar. Birinci, sən nə bilirsən ki, problem qızdadır. Bəlkə də problem mənim oğlumdadır. İkincisi də benim boşanmaq oyun oyuncaqdır. O qızın nə günahı var? Səncə o istəmir ki, bir körpəsi olsun, qucağını alsın, əzizləsi. Yoxsa elə hər şeyə görə durub boşanmaq olar. Nə bilim, ay Afət bacı, sənə görə deyirəm də. Sən də bu saat nəvə gəzdirəm vaxtında, ay bacı. Hər şey Allahın əlindədir. İnşallah nəvəmiz də olar, qucağımızda da gəzdirərik. Uff, harada qaldı ki bunları? Biraz da gec gəlsələr, özüm durub gecəm, xəstəxanaya. Nə oldu? Mən deyirəm də, olmadısa olmadı, Afət xanım. Qoy boşansınlar, geçsinlər. Nə gic-gic danışırsan gəlinin yanında, hə? Sənə nə var boşanırlar, boşanmırlar? Gəl bana, cəmaatda elə qanlı qaralıbanla məşğulsan. Hə, dur çıx bayra, dur. Aa, dur çıx bayra. Mən nə dedim ki? Olmadı ki. Niyə alırsan, hə? Ağlama mənim gözəl qızım, mənim gözəl gəlinim. Ağlama. Bağışla mənə, ana. Mən sizə layiq gəlin ola bilmədim. Mənə görə nəvə üzünə həsrət qaldız. Bəlkə dilə Samirə xala düz deyirdi. Kamil başqa bir qızla evlənsəydi. Nə gic-gic danışırsan? Nə qız? Biz elə indikindən də məmnunuq. O ki qaldı nəvəyə, o da olacaq. Özü də bir dənə yox, lap çox. Yəni deyirsiniz, bu evdən də uşaq səsi gələcək. Gələcək, inşallah gələcək. İnşallah. Hər şey Allahın əlindədir. Bizə isə qalır səbr edəmək. Allah da ki, səbr edən bəndələrini sevir. O ki qaldı sənə, heç narahat olma. Bax, biz hamımız, bütün hallarda biz sənin arxandayıq. Doğma anan, ailə. Bura bax, ha. Bir də mənə qaynana kimi baxarsan, ha, gözəl gəlin. Yaxılayıq. Mənə baxma. Mən gedim, çay dəmliyim, içək, hə? Başa düşdüm. Sizin dəmlədiyiniz çaydan içək, mən gətirəm. Çətin. Vur! Sən də vur! Sənə dönün yaxşı idi, vur! Əllə! Aqqın yuxarı, vur! Məni, sən neyin yüzümdür? Yoxsa nə edirəm? Gəl, gəl də, kişi sən gəl! Kişi sən gəl üstümə! Kişi sən gəl! Ay dede! Ali İsker! Güneş!
kimsiniz? Biz onun qohumlarıyıq. Rayondan gəlmişik. Eşidirsən, o bizim qohumumuzdur. Bəs mənə nə deməmsən, hə? Qardaş tanıyırsan? Bu Tofiq deyil. Hə, Tofiqdir. Bəs tanıyırsınızsa məndən niyə soruşursunuz? Eşidirsən. Doğrudan iyi. Tanıyırıqsa ondan niyə soruşuruq? Şəhs. Qardaş, biz rayondan gəlmişik, onu axtarırıq. Bəlkə siz bilirsiniz yerini. Səkinə xala, bu dəfə gözün deyəsən, qoşa qala qapısına deyib, hə? Filmə baxa bildin? Baxdım. İndi necə? Hüquqları müdafiə etməyi bacaracaqsan, yoxsa yenə də həmişə kim əziləcəksən? Əsil, bunu istəyirəm səndən. Gözündə o nifrəti, o nifrəti hiss eləyim. Məncə, sən artıq öz hüquqlarını müdafiə etməyə hazırsan. Məşqə başlaya bilərik. Mən deyəndə ki, çay dəmləmək inci sənətdir və bu sənətdə sənə yer yoxdur, mənə inanmırdı. Gəlsin, balam, gəlsin bu cuma. Şirin balam demənim. Şirin, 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 şirin. Qış. Qış. Gedirdim özümə çay süzüm. Ver balam, ver mən süzərim. Otur, tərpənmə. Aa, tam olamam oğlum. Əvvəlki kimi səni iynələmir ha. Yaxşıda. Al, qız. Gəl, al. Çox sağ ol. Yavaş-yavaş ağzın yanar, istidir. Müqayət. Ah, Kamil yemiş. Yemiş çıxıb ki. Qızım, yemiş istəyirsən? Yox. Elə belə dedim. Yox, mən eşitdim axı, dedin yemiş istəyirəm. Yox, istəmirəm, sağ olun. Eşitdin? Yemiş istəyir. Dur, get bazara al, dur. Yemiş? Saatda xəbərim var, ana. Bu vaxt yemiş olar, bazar adamısı bağlı deyir. Ay, balam, sənə demirəm ki, get bir maşın yemiş gətir. 2-3 dənə alacaqsan da. Bazar bağlı da açdır. Qızımın ürəyi yemiş istəyir. Halım yoxdur. Dur! Hə? Eşitmədi? Yaxşıdır, hə. Uşağım yemiş istəyir. Yeri, iç balansın. Mən sənə görə eləməmişdim ki. Quzu balama görə eləmişdim. Həmin günü quzu balamız da bütün günü yemiş axtarmışdı. Yazıq evə axşam gələndə əli boş gəldi. Yemiş də tapmamışdı. Afət xanım, siz də onu neynədiniz? Evdən qovladınız ki, get havaq yemiş taparsam, onda gələrsin. Yazımdadır. Yazıq balam gedib alverçini gecə ilə evindən çıxardı deyib, yemiş alıb gəlmişdir. Bəs də gözəl, uşağın yuxusu var. Dur, apar. Ölürsən, hələ baş-baş gülmək üçün.
Mənəm. Tofiq, üzümü niyə bağlamışsan? Yenə şərə düşmüşəm sədaqət. Sən yedin mənə tutardılar. Niyə Tofiq? Tapsalar öldürəcəklər. Axı, niyə? 100 manata görə. 100 manat səni məndən ayıracaq sədaqət. 100 manata görə saf, distilizə olunmuş, təmiz sudan da təmiz olan məhəbbətimiz sona çatacaq. Tofiq. Sədaqət, yox. Bu dəfə səndən pul götürməyəcəyəm. Mən istəmiyorum, sənin əl açıqlığından istifadə edeyim. Yox, hey Tofiq, mən demək... Sədaqət yox dedim də. Mənim düşdüyüm bu çətin vəziyyətdən sizin ailənizin büdcəsi ziyan görməməlidir. Tofiq, mən demək... Sədaqət yox dedim. Deməli, yox. Xahiş edirəm sən. Qoy mənim ölümümlə dünyadakı insanların sayı azalsan. Amma sizin ailə büdcənizdəki pulun sayı azalmasın. Tofiq, qulaq asdan mənə. Sədaqət, sən deyən olsan, amma bircə bu dəfəlik. Əşi, yox, Mən demək istəyirəm ki, indi bizdə evdə heç kəs yoxdur. Sabaha qədər gözləyə bilsən, görün bizdən kim gəlir. Həmin pulu alıb gətirim, verim də sənə. Eş! Əla, Səkinə xala! Məni bu şəkildəki şəxs tanıyırsan? Ay, dişim. Dişidirsən? Deyin, hə? Dişin ağrıyır? Hə. Niyə çəkdirmirsən, hə? Malicə olunmalıdır. Malicəyə də pul tapa bilmirəm ona görə. Yaxşı. Kimdir o, tanıyırsan onu? Bu, adı Tofiqdir. Belə tanışdığım yoxdur. Belə, İndi o harada qalır? Ki, mən nə bilim harada qalır. Mən gedib dişimi macilətdirməliyəm, pul tapmalıyam sənin üçün. Alam. Bu, bir həftəlik macizan pul deyə qardaş. Var məsələ. Dibətən qulaq, deməli bu. Bina görsən, üzbəyüz binalı. Hansı binalı? Qırmızı kərpizli. Aha. Binanın yanına çatırsız qardaş. 2 metr sağa. Gedirsiniz, 2 metr sağa, sonra 3 metr sola geçsəniz, azacaqsınız. Ona görə 3 metr sağa qaldırsınız, qəyət kimi 3 metr də sağa gedirsiniz. Ondan sonra, ondan sonra 4 metr sola gedirsiniz. 4 metrdimi, 4 metr 20 santidim. 4 metr 20 santidə, 4 metr 20 santidə gedəndən sonra metr yarım dala qaydırsınız. Ondan sonra görəcəksiniz, dalan var. Elə bir 2 metr dalana tərəf gedəndən sonra metr yarım dairəvi hərəkətlərlə... Geçdirsə, beynimi çöndürmə mümkün. Bura bax, adam bağası kimi deyilən gör, nə demək istəyirsən? Söyləşdən, sən mən düşmək. Bax, deməli, bax, o binanı görsən, qırmızı kərpizdə. Ha. Onun yanına 2 metr sağa gedirsiniz. 99, az qalıb 100!
Necədir biz ərin hər dəfə səni döyəndə ürəyin necə ağramır? Hə? Yanmasın ələskər sənə hər dəfə gözünün altını qaraldır. Ürəyin ağramır? Səhnə xala bunu sındırmalısan. Başla. Sındırmalıyam. Həri, sındırmalısan. Sındırmalıyam. Sındırırım ha. Sındır. Sındırırım ha. Kardeş, siz sağ, ben salamat. Sersen ki ben salamat değilim, dişim ağrıyır. Ama sizden bir xayişim var. O topiqi harda görsəz, benim de yerim ona iki tane samballı şilla vurur. Özü kimi fırlılağı adam yoktu. İki aydan çoktu, benden pul alıp hala da qaytarmır. Ben de baş aşağı fağır adamam. Üzüm gelmişliyim, kurmalam. Ona değersiz ki, ben ona pula halallıq vermirəm. Dəsən baş ağrısı verdim sizə də. Dişim ağrıyır, siz sən üzülürsün. Sağ olun, görüşürüz. Evi yoxdur. Mən qaçım. Sağ ol. Sən bir işə başa düşdün. Bacı, bir dəqiq olar sizi. Hə, buyurun. Siz bu şəkildəki adamı tanıyırsınız? Aha, Tofiqdir ki bu. Mənim Tofiqim. Eşidirsən, Bacı. Hə. Bu bizim qohumdur. Daha doğrusu, biz onun qohumlarıyıq. Qohumlarısınız? Onu görməyə gəlmişik. Bayaq sizlə danışan elə Tofiq idi də. Tofiq? Hansı? O dişi ağrın adam. Diş? Yox, hər şey, dişi ağrımın. Amma hər şeysə deyimin, ha, yaxşı. Onu axtarırlar. Onu görə də üzünü bağlayıb ki, hamıdan gizlənsin. Aha, bunlar niyə qaçdı? Denən nə, nə? Hədə, nə, nə? Denən ki, nə, nə? Adə deyilən nənə də. Bura bax, ümumiyyətlə bax sənə deyirəm. Birdən işdi şayət, çaşıb o gəlinciyin, o erit star anası var ha. Ona məndən qabaq nənə deyəsəm, səni danışdırmaram. Ümumiyyətlə. Sən çalış, məktəbə də gedəndə elə ilk dəfə nənə deyinə. Hərçəndi məktəbdə elə ana sözünü öyrədirlər. Onu olsun, öyrətsinlər də. Sən də onlardan seçin. Elə lövhədə də hamısı ana yazanda sən yaz nə, nə. Kişmiş yatır. Verin aparım, yatıstırım onana. Nədir, mənim qucağımda yata bilməyir? Yoxsa yuxusunda xortdan görür? Hı. Korkma, anı o yuxusunda görməz. Özür də sənə min dəfə demişəm ki, uşağa kişmiş deməklə. Yox bir keşniş. Gülə qurban olalım. Bay bay. Gözünü. Bilirsiniz nə yadıma düşdü? Düz 6 ay əvvəl İlqarın bu qapıdan içəri girməyi. Cüm. Gel. Yavaş yavaş. Gel yavaş yavaş. Yavaş. Gel Güzel balam hoş gelip evimize. Sefa getirip evimize. Hadi oyan hele. Ana bu dünyanın en lazımlı filmi olacak. Çünkü başrolda dahi Cemil'in davamçısı İlgar olacak. Ha, uşağa şer atma. O sen kimi defekt olmayacak. Ana, ver də mənə kişmişimi. Keç Ayaz, sən də dünyanı gözü yumlu gezən anon kimi uşağa ləqəb qoyma yenə. İlqar, bax. Bax bu gözəlliyə. Görsən nə şirindir. Allah səbrimizi mükafatlandırdı. Sən dediyin kimi oldu. Dedin ki, bir gün bizim de evimizdə körpə səsi gələcək. Amma sən eşitmədin. Verin aparmağı yatsın. Allah, apar. Güya bunların evlərində aboyları da lay lay çalış. Yeri. Gidelim. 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 Gidelim.
gəlincik. Nə var, ey? Nə baxırsan elə? İndi sözdür dedim də, nə olsun? Marketlər arası olan döyüşlərdə 5 qat, kişilərə qarşı olan döyüşlərdə 10 qat və nəhayət ağır çəkili insanlar arasına gedən mübarizələrdə 15 qat dünya çempionu Güneşə ləqəbli Səkinə. Bu amansız mübarizəni idarə edəcək hakimi mən ringə dəvət edirəm. Beynəlxalq dərəcəli hakim Musa Cəmalson! Qaydaları bilirsiniz. Bir qayda var. Heç bir qayda yoxdur. Qaydaları pozan cəzalandırılacaq. Rəcəm mənim, göstər onlara kişilərin gücünü. Göstər ki, kimdir birinci? Yadıma sağ ol. Sənə deydi yumruqları. İşdirsən, sən hazırsan. Hazırım. Vuracaqsan onu. Necə gəldi? Əzişdir, gözün altı qurub. İşdirsən, hazırsan ha? Nə yapıttın? Durma. Thank you.
manata öldürülən Tofiqin ruhudur gəlib bizə. Bakının hansı küləyi gətirib səni bizə? Bibi, kömək elə, yalvarırım, mənə kömək elə, ayın. Bibi, sən Tofiqin lazımsız, sən açma qapını. Keç görü. Keç görü. Ara, ara! Karvan saray zatı bura. Bizə, nə lazımdır? Bizə Tofiq lazımdır. Bura, bura bax, neyirsən Tofiqin? Biraz ciddi ol, təhlükəli adamdır. Eşdirsən, dişin ağrıyır, indi biz sən dişmi çəkərik. Kəlbətin var çəkməyə, indi ondan qabaq sən dişmi çəkəcəm. 100% vurmadır. Dostlarım da öyrədir, gəlib bizdən pul qopartmaq üçün oyun oynayırlar. Ana, ora bax, bu heç qurmaya oxşamır. Keç görün. Eşdirsən, sən ölməlisən. Sənin dişimin dili çəkəcəm, deyəm. Bıraxın məni, bıraxın, əl saxla. Başa düşürəm. Mənim sizə borcum var. Qaytara bilmirəm. Amma soruşun niyə? Niyə? Bir gün balaca, məsum bir sərçə səmada qanat çalır, dəstəklə birlikdə uçur. O sərçə çox xoşbəxt sərçədir. Və o sərçə heç nədən xəbərsizdir. Və birdən bu məhsum sərçənin qanadının biri sınır. Dəstədən ayrı düşməməkdən ötəri bu balaca məhsum sərçə çox çalışır. Yoldaşından, erkək sərçədən ayrılmamaqdan təri çox çırpınır.
Tam baba çağırmır. Serçe yere düşür. Erkek serçe. Öz sevgili, öz yarını, dişi serçeni yanında görmeyende. Arkaya kaydır. Uçur, uçur ve yere düşür. Ne kadar, ne kadar tehlikeli de olsa o öz yarını, o dişi məsum serçeni xilas etmekten tari, yeniden samaya kaldırmaktan tari çok çalışır. Ama bacarmır. Eşdirce. Serçenin senin borcunu dəxli var, ha? O kanadı sınmış serçeni xilas eləyən erkək serçen mən. O kanadı sınmış incə belli xoş avazlı dişi serçen isə mənim sevgilim sədaqətdir. Biz onunla hələ məktəblərlə tanışıq. Hatırlayıram, 11-ci sinifdə bir part arxasında oturardık. Tofiq düz deyir. Ay kız, 9-cu sinifdən atıblar bunu bari, söhbət dediklər. Serçeler. Sekine hala! Sekine hala, ne oldu? Sekine hala! Sekine hala! Sekine hala! Sekine hanım. Ay Sekine hanım. Sekine hanım. Sekine hanım. Yatmışsan. Oyan ağız, oyan, oyan özüve gel yine. Ben de diyorum bu burada iş başındadır. Ayıl, ayıl gideyim malları götür. Gel. Sen lazımsın, git özün götür de. Başa düşmedim. Burada başa düşmeyen ne var ki? Lazımdı, git götür, apar, apar lazımdı. Hı. Sen bunları mene diyorsun ha? La bile, sana diyorum. Anlaştın mı? Gözünü aç, yaxşı bax ha. Sənin qabağında dayan el əsgərdir ha. Sən də gözünü aç. Mənə yaxşı bax. Sənin də qabağındakı səkinədir ha. Sən deyəsən çoxdandır mənim yumruğumun dadını görmürsən ha? Mən səndən qorxmuram. Həri, güleyşə. Həri, el əsgər. Ha, yaxşı. Come on. Come on, indi səni come on deyəcəm mən. Mən başararam. Bacaracağım. Heri. Bacararım. Bacararsan. Bacaracağım. Bacaracaksan. Bacaracağım. Dur geldi. Yine bacarma. Bacarmadım. Bacarmadım. Ve iller geçti. Bizim muhabbetimiz daha da alovlandı. Daha da saflaştı. Ve biz evlenme kararına geldik. Amma taleyin amansız oyunundan xəbərsiz idik. Nə oldu?
Toya pul olmadı. Kaşşı. Kaşşı el olaydı. Kara kaşlı, kara gözlü, kara saçlı sedaketim. Ağ gelinlik giymeye. Tofiki dünyanın en hoşbakt insan etmeye çalışarken amansız bir haber Tofiki sarsıldı. Haber? Ne haber? Sedakat çaresiz bir hastalığa tutulmuştu. Muhalicası olmayan bir hastalığa. Ama onu toy gününe kim yaşatmak mümkün idi. Ve Tofik sevgilisini bu hoş günü yaşaması için, onun dermanlarını almak için özünü en ağla sığılmaz tehlikelere atırdı. Sizden alıp sizden alıp kaytarabilmediğim o pul sevgilimin sağlamlığını temin etmek için. İndi siz deyin, Tofik'i bağışlamak olar mı? Tofik. Eştirsin. Tofik. Dinin ha. Sen canlara değen oğlansan Tofik. Tofik. Bizi bağışla. Al bu da kömek olsun sana. Çok sağ olun. Tofik bunu da benimle kabul eyle. Çok sağ olun. Ay Fırılda. Ay Fırılda. Siz beni bağışlayın dostlar. Derdimi size evvelden demediğim için. Çok sağ olun ki. Sadakatli sadakatime bu hoş günü yaşatmak için bana lazım olan pulu bana verdiniz. Selam Afet Bibi. Sağ ol. Tofik, sana lazım olanı taptım. Öz hala bilmir. Siz de hissettirmeyin, xahiş edirəm. Sedaqət, necəsən? Mən? Yaxşı, ama biraz başım ağrıyır. Xəstəliyin əlamətləridir. Eşidirsən, başım, eybi yoxdur. Keçib gedər. Əsas odur ki, siz Tofiklə ailə həyatı qurursunuz. Olacağı çare yoktu. Tofik, Tofik biz evlenirik. Evlenirik ha? Evlenirik. Elbette evlenirik Sadaka. Tezlikle. Özde laf tezlikle. Artık bizim evlenmemiz için hiçbir problem yoktu. Tutsal. Sen ağabbağ, gelinlik paltarında. Ben beylik kasyonunda. Təsəvvür edirsən Sadaka. Təsəvvür edirəm. Eşidirsiniz. Xoşbəxt olun. Sağ ol. Sağ ol. Səbirli olun. Afiyet bibi. Afiyet bibi biz evlənirik. Bilirəm ben. Xoşbəxtim. Eşidirsiniz. Sağ ol. Sağ olun. Təbrik edirəm sizi. Nəyə ehtiyacınız olsa bizə bildirə bilərsiniz. Çox sağ olun. Hər şey yaxşı olacaq. Sağ olun, əmim. Eşidirsiniz. Sağ olun. Sağ olun, əmim. Böyüyümsüz. Hə, iş baxmırsa? Dayı, baxa bilmirəm, iyi. Ağzın nədir baxmayasan? Baxacaqsan hamısını, gözünü oradan ayırma gülən. Bütün kino başlayanına baxacaqsan. Hamısını əzbərləyəcəksən, soruşacaqsan, hansı bir yeri yadından çıxdı ya. Kino bir də başdan baxacaqsan. Başa düşdün? Sesim batıb səndən əsəbidən. Gəl bu biri, bu kişi, bu kişi.
Önə baxın, sesin battı ye. O da kışkırttın məni bu gün. Sən görün, sesin batsın. Hə? Hə, gözəl. İkinə baxıram. Yox, gələ bilmərəm. Hələ üç dənə də film var, ona baxmalıyam. Yox, sən verdiyin film deyil. Bu deyil. Yaşasın kişilər. Kişilər dünyanı xilas eləyəcək. Kişi, kişi, yenə də kişi. Həs, sağ ol. İşi öyə başlayın. Bəşdiriyən çəkin bizdə. Sən çəllər. Çəkməyə. Hə? Sən də məlim deyəsən onu.